İsmin Yelçal bölməsində növbəti və Yelçalı bağlı sonuncu videomuza baxaq. Sonuncu hissəmizə 61-ci testdən başlayırıq. What apostrofes, what isdir? Yelçal deyil, biri götürmürük. Başqa bir Yelçal göstəricisi də yoxdur. İkinci tərəfdə cümlədə müstəqil xəbərim var. Have got apostrofesdən sonra cümlədə hairdresser sözüdür. Bəkə, bacə bunların apostrofesdən sonra isim cəmisi də düz sayılır demişdik. İki düzdür. Üçdə, it apostrofes it is cümləmin xəbəridir. İkinci tərəfdə is or, nice and or ifadələrində apostrofes hər iki ismi artırılır və deməli, necə olmalıydı bizdə burada? Deməli, ismi təkdə veribdir bir problemim. Baxım görüm, is, George and Anne's car. Car'a aiddir. Yəni, burada heç belə deyim, this car is either George or Anne's şəklində versəydi belə, yenə düz olacaqdı. Çünki bir dənə maşından söhbət gedir burada. Either or, neither nor ifadələrində yadda saxlayın, isim cəmlənməsə də düz sayılır. 4-də apostrof s in love ilə bitənlərdə axırıncı komponentə artırılır və yalnız apostrof s artırılır. S apostrof olmaz. 4-də ona görə səhvdir. Yəni 2-3 cavab oldu C variantı. Yenə deyirəm bu 3-cü hissəni qarışdırmayın. Normalda demişik ki, apostrof s-dən sonra hər iki ismi artırılanda isim cəmdə xəbər cəmdə olurdu, düzdür. Amma bu and ilə bağlanlara aid idi. Is or, nice and or ifadələrində isə bu əksinədir. İsim təkdə də olur. Əksər vaxt elə təkdə olur. Cəmdə olsa da bir problem yoxdur. Amma əksər vaxtlar təkdə olur. Hətta bu ifadələrdə apostrof s-dən sonra isim cəmləsə belə düz sayılır. Unutmayın. 63-ci sualımıza baxaq. Children, uşaqlar sözü apostrof s-lə cəməlidir. Çünki kökündən dəyişən isimdir. S apostrof verib deyil. Cümlə ümumiyyətlə səhvdir. Z artıqlı varsa familiyan qarşısında S apostrofla cəlir. Apostrof s verib deyil. Tamamilə səhvdir. 3-də cümlədə müstəqil xəbərim var. Did etmək feili keçmiş zamanda. Apostrof s-dən sonra absence, yoxluq ismi gəlib. Yəl çalım düzdür. 4-də 3, 3 deməkdir. İsmin qarşısında birdən böyük say varsa o isim cəmlənir. Yəl çay s apostrofla cəlir. Tamamilə düzdür. Cümlənin müstəqil xəbəri də will be held keçiriləcək feili. 3-4 cavabım oldu B. Sonra keçirik 63-ə. Demək cümlədə müstəqil xəbər yoxdur. Apostrof s-dən sonra interested in ifadəsi gəlsə, bu to be interested in deməkdir və isdir, yəlçal deyil. İkinci tərəfdə didn't answer cavab verməmək ismi feili gəlibdir cümlənin xəbəridə. Apostrof s-dən sonra question, sual ismi gəlib, yəlçal tamamilə düzdür. Apostrof s-dən sonra fond of gəlibsə, bu to be fond of deməkdir və isdir, yəlçal deyil. Dörddə cümlədə müstəqil xəbərim var. Brought gətirmək feili. Apostrof s-dən sonra ing-li feil gəlsə belə, bu deməli zeyrunddur, hətta yəlçalım düzdür. Leading burada hətta baş mənasında işlənən, əsas mənasında işlənən bir sifət rolunda çıxış eləyir. Leading rol, əsas rollar. Merlinin əsas rolları deməli brought her world fame, deyək ki, ona dünya şöhrəti gətirdi. Belə 2-4 cavabımız oldu C variantı. 64-də. Earth, sun, moon bunlar yalnız apostrof s-dən düzəlirdi. Atmosfer ismi gəldi. Keep də cümlənin əsas xəbəridir. Bir düzdür. 2-də apostrof s-dən sonra artikl gəlirsə bu izdir, yəlçal deyil. Başqa bir yəlçal göstəricisi yoxdur. 2-ni çıxdı. Charles sözü was cümləmin deməli cümlədə nəyim vardı? Xəbərim vardı. Charles sözünün sonu S ilə bitir. Yəni, bu onun özündədir. Demişdik ki, xüsusi isimlərdə əgər ki, sonu S-S ilə bitən söz, yəni kökündə S-S vardırsa, apostrof S yazsam da düzdür xüsusi isimə. S apostrof, yəni heç bir şey etməyib, təkcə apostrof yazsam da düzdür. Buna görə bu tamamilə düzdür. Bir malati cavabı tamamilə düzdür. Sonra 4-də cümlədə müstəqil xəbərim var. Is. This-dən sonra tək isim gələr. Amma o səs cəmlədir. Bax, S apostrof yox. Apostrof S olmalıdır. 4 ona görə səhvdir. 1, 3 cavabım olur. Y variantı. Sonra 65-də. The teacher's name. Cümlədə müstəqil xəbərim var. Wrote yazmaq belə. Apostrof S-dən sonra name. Ad ismi gəlib. Yəlçam düzdür. 2-də cümlədə müstəqil xəbər yoxdur. Apostrof S-dən sonra absolutely right. Bu izli yəlçal deyil. Tamamilə haqlıdır deyil bu qız. Cümlədə müstəqil xəbərim var. Is. Apostrof S-dən sonra financial district. Maliyyə məhəlləsi. Belə deyim, maliyyə bölməsi. Bu yəlçam tamamilə düzdür. İsmim də gəlib, xəbərim də var. Today, yesterday, tomorrow. Bunlar apostrof S-dən cəlir. S apostrof verəmərəm. 4 səhvdir. Yəni necə oldu? 1-3. Cavab oldu Y.
66'da. Cümlədə müstəqil xəbərim var. Love. Sevmə feili. Apostrofesdən sonra work əsər ismi gəlib. Yəl çalın düzdür. 2-də. It apostrofes it izli cümləmin xəbərdir. 2-ci apostrofesdən sonra dream. Deməli. Arzu, yuxu ismi gəlib. Yəl çalım tamamilə düz olmuş olur. 3-cü sualımda. Bəli. Bəli. Sağ olun. Necəsiniz? Aha. Yox, mən bu saatı alınmam. Çünki uşaqlarınızı danışmış qandacıda. 1-4-də istəsəz yazın da. Kimsə varsa. Sualtıda yıxanım qızlarından 5 yaşlarda. 3-cü gün. Biz 3-cü gün saat 5-in yarısıdır xanım qızlar. 3-cü gün üstə 5 yaşlar başlayır. Bir də hələ məndim uşaqlarla da danışmaq var. Bu sıralar çox uşaqlarla danışdığınızda səhv edəmədim 2-6 qrupuna. Hayır, bilmem 3-4 dənə də əlavə yazmışdır. Belə bu 2-3 gün ərzində 5 nəfər. Yəni siz danışsanız valideynlərinin uşaqlarını alınır da, amma bilmirəm. 2-6-da olanlar Nilüfərin valideynidir. Keçən dəfə yarım saatin üstündə Nilüfərin valideyni var idi. Onunla danışmaq lazımdır. Necə eləyək bilmirəm. Xanım qızlar onu da nə vaxta salacaq? Hə, 5 yaşını ne eləyəcək? Mən nə edəcəm? Hə, yox, götürəm. Yaxşı, tamam. Deməli, 2-də it's very young girl's dream. Aha, bunu dedik. Sonra 3-ə baxırıq. Hundreds gathered to await the boxer's arrival at the airport. Yaxşı. Cümlədə müstəqil xəbərim var. Gathered, toplaşmaq feili. Apostrof S-dən sonra arrival, gəliş, çatış ismi gəlib. Yəl çalım düzdür. 4-də Z apostrof S izdir. Yəl çal deyil. Başqa bir yəl çal göstəricisi yoxdur. 4-də çıxıram. 2-3 cavabım olur Y variantı. 67-də. Cümlədə müstəqil xəbərim var is. Apostrof S-dən sonra biz nə dedik? İncə dedim. Bax bu qaydanı. Na is and nor. I is or ifadələrində apostrof S-dən sonra isim gəlməsi də düz salir. Bir düzdür. 2-də. The operation saved Maria's life. Cümlədə müstəqil xəbərim var. Saved, qurtarmaq feili. Yəni canını qurtarmaq, qorumaq feili. Apostrof S-dən sonra life, həyat ismi gəlib. Yəl çalım düzdür. Let apostrof S, let asdır, yəl çal deyil, 3-ü belə çıxaram. 4-də, cümlədə müstəqil xəbər yoxdur, apostrof S-dən sonra decided, qərara gəlmə feili, deməli, peyçi formasında idilidir, yəni bu həzdir, yəl çal deyil. Başqa bir yəl çal göstəricisi yoxdur, götürə bilmirik. 1-2 cavabım oldu, C variantı. Sonra keçdik növbəti hissəmizə, 68-ci sualda. Apostrof S-dən sonra article gələrsə, bu izdir, yəl çal deyil. Bax, səhv deyil, sadəcə izdir. İkinci tərəfdə my brothers, a friend of my brothers tamamilə düzdür, iki qat yəl çal alınıb. Deyir ki, bu oğlan mənim qardaşımın dostudur, düzdür. İkinci apostrof S-im yəl çal oldu ofunan bir yerdə. Sonra, 2-də cümlədə müstəqil xəbər yoxdur. Apostrof S-dən sonra cut, peyçi formasında fail gəlib, kəsmə fail demək, bu həzdir, yəl çal deyil. İkincidə children uşaqlar, üçdə daha doğrusu, children uşaqlar sözü kökündən dəyişir, apostrof S-dən düzəldib, yəl çalın. Demand ismi gəlibdir. Sonra başqa nə vardı? Give verməkdə cümləmin xəbəri tamamilə düzdür. Apostrof S-dən sonra article gələrsə, bu izli yəl çal deyil. 1-3 cavab oldu B. 69.
Cümlədə müstəqil xəbərim var. Are apostrof s-dən sonra at-ed davranışlar ismi cavab yəl çal düzdür. Let apostrof s let astı yəl çal deyil götürmürük. Üstdə cümlədə müstəqil xəbərim var. Was apostrof s-dən sonra chemist, florist, dentist, greengrocer, baker, bacha bunlar da apostrof s-dən sonra isim cəmimizdə düz sayılırdı demişdik. Apostrof s-dən sonra got has got-u 4-ü də belə çıxırıq. 1-3 cavab oldu B. Sonra 70. Patrick sin apostrof s-dən sonra ph formasında fiil gəlirsə bu həzdir, yəl çal deyil. Çünki cümlədə xəbərim də yoxdur. Cümlədə müstəqil xəbərim var. Raised qaldırmaq raised, hə, qaldırmaq fiili. Apostrof s-dən sonra attention, diqqət ismi gəlib yəl çalım, düzdür. Üçdə cümlədə müstəqil xəbərim var. Told demək fiil. Apostrof s-dən sonra visit, ziyarət ismi gəlib, yəl çalım düzdür. Dörddə apostrof s-dən sonra got has got-dur. Həm də he isim deyil zaten. Bunun yəl çalı olmaz. 2-3. Ancaq B. 71-də apostrof s-dən sonra article gəlirsə bu izdi yəl çal deyil. B variantında dad is trying to sleep. Don't make any noise. Bu hissə, bax bu hissə mənə adiyyət yoxdur. Bu əvvəlki hissə. Bura baxıram mən. Çünki bir dənə apostrof s burdadır. Cümlədə müstəqil xəbərim yoxdur burada. Apostrof s-dən sonra ing-li fiil gəlib. Bu izdi, yəl çal deyil. C-də. Cümlədə müstəqil xəbərim var. Went to, getmə fiili. Apostrof s-dən sonra if, rf ismi gəlibdir. Yəl çalım, düzdür. D-də. Cümlədə müstəqil xəbərim. Zaten it apostrof s-dir bir dənə. It apostrof s, it izdi, yəl çal deyil. Veri gələrsə apostrof s-dən sonra bu izdi, yəl çal deyil. Cavab C. 72. Deməli, to 2 deməkdir. İsmin qarşısında birdən böyük say varsa o isim cəmlənərək yəl çal s apostrofdan düzəlir. Apostrof s verib deyə olmaz. Let apostrof s, let astı yəl çal deyil. Başqa bir yəl çal göstəricisi yox deyə çıxdıq. What apostrof s, what is the yəl çal deyil. İkinci, birinci cümləmizdə də cümlədə müstəqil xəbər yoxdur. Apostrof s-dən sonra ing-li fiil gəlir. Bu is the yəl çal deyil. D-də cümlədə müstəqil xəbər yoxdur. Apostrof s-dən sonra 58, yəni 58 say gəlibdir. Bu is the yəl çal deyil. Sonra qaldıq Y variantında. Cümlədə bu hissiyə baxıram. Cümlədə müstəqil xəbərim var. İt apostrof s-in izi. Apostrof s-dən sonra isim cəmləsində düz sayılırdı. Əvvəlki cümlədəki ismi təkrarını qarşısını almaq üçün belə işlənirdi. Bayaq da izah etmişdim bunu. This bag isn't yours. It is Jane's. Bu çanta səninki deyil, yəni sənin deyil. Bu Jane'inkidir, yəni Jane'in çantasıdır. Burada bag çanta sözünü ikinci dəfə yazıb, təkrarın qarşısını almaq üçün elə yazıbdır Jane sözünü. Cavab Y. 73-də deməli, cümlədə müstəqil xəbərim var. Were, apostrof s-dən sonra office, office ismi gəlib, yəl çalım, düzdür. B variantında pause, deməli, hand, əl ismi gəlib, düzdür. Bədən üzvümüzdür. Hər ikisini apostrof s artırmalıydı. Yəni, George-u artırmayıb deyə səhvdir. C variantında, deməli, nəyə baxırıq biz burada? This book deals with Portuguese culture. Belə bir problem var ki, gərək Z artikl işlənərdi milliyyət adı olduğuna görə. Belə, bunu belə çıxırıq. Başqa bir şey yoxdur yoxsa. Və yaxud da ki, Portugal apostrof s-lə verə bilərdi ki, təkdədir. Çünki, yəni Z artiklı olar ya familiya nədir, milliyyət adın qarşısında. Ya da ki, olmaz təkdə olar, apostrof s verər. Belədir. Sonra, apostrof s-dən sonra been has been deyə yəl çal deyil. Veri gəlsə is deyə yəl çal deyil. Cavab oldu A variantı. Sonra 74-də. Have cümləmin xəbəri, apostrof s-dən sonra news xəbər ismi gəlib, yəl çalım, düzdür. Sonra B-də cümlədə müstəqil xəbər yoxdur, apostrof s-dən sonra met, ph formasında fiil gəlib, has-dir, yəl çal deyil. Z apostrof s, z-çi, iz-dir, yəl çal deyil. Götürəmirik, c-də getdi. D-də children kökündən dəyişir, apostrof s olmalıydı, ona görə səhvdir. Stephen's unable, unable, to be unable ifadəsidir, bu sifətdir, cümlədə də xəbər yoxdur, iz-dir, yəl çal deyil. 75-də. Cümlədə müstəqil xəbərim yoxdur. Apostrof s-dən sonra had, ph formasında fiil gəlib. Bu has-dir, yəl çal deyil. Cümlədə müstəqil xəbər yoxdur. Apostrof s-dən sonra similar, oxşar sifət gəlib. Bu is-dir, yəl çal deyil. What apostrof s, what is-dir, yəl çal deyil. Apostrof s-dən sonra sorry, üzgün sifət gəlib. Bu is-dir, yəl çal deyil. Cümlədə müstəqil xəbərim var. Will take, apostrof take place hətta baş vermə. Apostrof s-dən sonra dancing, ing-li, yəni cerun gəlib, yəl çal düzdür. Deyir sabahçı, sabahın rəqsi, rəqs yarışması, müsabiqəsi.
Günorta baş verəcək. Günorta baş tutacaq. Let apostrofis, let asti, yəlçal deyil. Cavab D. Cümlədə müstəqil xəbər yoxdur. Apostrofisdən sonra idili feylcə. Bu həzd yəlçal deyil. B variantı. Cümlədə müstəqil xəbərim var. Was. Apostrofisdən sonra changeable, dəyişkən, karakter, karakter ismi gəlib. Yəni sifət bilis isim gəlib. Yəlçal düzdür. Mərinin dəyişkən xarakteri dözülməzdir. Sonra vericələrsə bu izli yəlçal deyil demişik. In love-la bitənlərə apostrofes artırırıq. S apostrof artıranmarıq. Y variantı cümlədə müstəqil xəbərim tamam, həz voşd olsun. Hand, əl sözü, bədən üzümüzdür. Gələk hər ikisini apostrofes artırırlardı. Axırıncı artırıb deyil, səhvdir, götürəmirik. 77-də it apostrofes it izli yəlçal deyil. Səhv deyil, sadəcə yəlçal deyil. Amma ikinci tərəfi müjə səhvdir. 3 deməkdir, ismin qarşısında birdən böyük say varsa o isim cəmlənir. Yəlçal s apostrofundan düzələr. Apostrofes verib deyə olmaz. Z-dən sonra cəm isim gələr. Student sözü amma təşdə verilib. Gərək s apostrof verib cəmləyərdir. B səhvdir. C-də cümlədə müstəqil xəbər yoxdur. Apostrofesdən sonra worried, to be worried ifadəsi, narahat olmaq. Bu izdi, yəlçal deyil. Cümlədə müstəqil xəbərim yoxdur. Apostrofesdən sonra modest, təvazökar ismi gəlib, sifəti gəlib. Bu izdi, yəlçal deyil. Cümlədə müstəqil xəbərim var. Was, apostrof S-dən sonra snowfall, qar uçqunu ismi gəlib. Yəlçalım, düzdür. Sonra keçirik növbəti hissəmizə. Nisədir ki, 78. Deməli, Z artıqlı gələrsə bu izdi, yəlçal deyil. Apostrofesdən sonra, cümlədə müstəqil xəbər yoxdur. Apostrofesdən sonra made, peyçi formasında feil cəb, həzdi, yəlçal deyil. Cümlədə müstəqil xəbərim var, is. Apostrofesdən sonra skin, dəri ismi gəlib, yəlçal düzdür. Körpənin dərisi çox hamardır. Sonra, ikinci, D-də cümlədə müstəqil xəbər yoxdur. Apostrofesdən sonra cut, kəsmək, peyçi formasında feil cəb, həzdi, yəlçal deyil. Z apostrofes, zət izdi, yəlçal deyil. 79-da cümlədə müstəqil xəbərim var, will always be, həmişə belə olacaq kimi. Apostrofesdən sonra most famous pop group, ən məşhur pop qrupu, belə deyim, sifət bilis isim gəlsə də yəlçal düzdür, axırda isim gəlbəsiz odur ki. Deyir sizə Beatles, Beatles dünyanın ən məşhur pop qrupu olacaqdır. Let apostrofes, let asti, yəlçal deyir, deyil C variantında, cümlədə müstəqil xəbər yoxdur, apostrofesdən sonra 10, 10. Say gəlib, bu izdi, yəlçal deyil. Beytəz sözünü S apostrofundan veribsə, qabağında gərək Z artıqlı olardı. Çünki familiyan qarşısında Z artıqlı olduğu zaman S apostrofundan düzəldirik. Qalan hallarda S apostrofundan düzəldə bilmirik, hər şey dağıtdı. Y variantında cümlədə müstəqil xəbər yoxdur. Apostrofesdən sonra given, peyçi formasına feil cəb, bu həzdi, yəlçal deyil. Cavabım olmuşdu A. 80-də və sonuncu sualımızda children kökündən dəyişir. Apostrofes olmalıdır, ona görə səhvdir. B-də cümlədə müstəqil xəbər yoxdur. Apostrofesdən sonra pozitiv, müsbət sifət gəlib, bu izli, yəlçal deyil. C-də cümlədə xəbərim var, müstəqil xəbərim var, voz. Apostrofesdən sonra fault, günah, səhv ismi gəlib, yəlçal düzdür. Apostrofesdən sonra bin həzbindi, yəlçal deyil. Başqa bir yəlçal göstəricisi yox deyə çıxdıq. Y variantı, broad gətirmə feili peyçi formasındadır. Apostrofesdən sonra peyçi formalı feil gələrsə, bu həzdi, yəlçal deyil. Video bu qədər idi. Əgər bəyəndinizsə, like etməyi, kanalıma abunə olmaq və şərhlər bölməsində video haqqındakı fikirlərinizi bildirməyi unutmayın.